Hər vaxtınız xeyirli olsun. Xırdalanda 2 mərtəbəli 4 otaqlı həyət evləri satışdadır. Evlərin sənədləri tam qaydasındadır. Ev Xırdalanda Bakı-Sumqayıt yoluna da yaxın bir məsafədə yerləşir. Məktəbə də yaxın bir məsafədə yerləşir. Və hal-hazırda bax bu 2 mərtəbəli, 2 otaqlı tam sənədləri qaydasında sayğacların hər biri qoyulubdur və qaz sayğacı da artıq bax burada qoyulacaqdır. Evlərin qiymətləri müxtəlifdir. Bu evin onu qeyd edim ki, qiyməti 87 min manat deyilir. Kombi aparat üçün də yeri hazır vəziyyətdədir. Zirzəmisi var, kürsülüdür. Belə bir həyəti də var. Evə daxil olduqda dəhlizi, otaqların qapıları dəhlizə açılır. İkinci mərtəbə qalxmaq üçün pilləkəni və burada dəhlizdə bax burada girişdə sol tərəfdə zal otağı yerləşir. Belə bir zal otağı, geniş bir zal otağıdır. Kondisioner üstündə işıq xətti çəkilib otaqda. Burada mətbəxi yerləşir. Pəncərə də evin yan tərəfinə baxır. Yəni bax bura arxadakı evlərə gedən yoldur bura. Evin yan tərəfidir. Və burada isə birinci mərtəbədə hamam otağıdır ki, mətbəx kafellidir. Aksesuarlar alıcı və satıcı arasında razılaşma yolu ilə qoyula bilər və pilləkənin altında da bax belə bir qardırob yerləşdirilibdir. İkinci mərtəbəyə qalxdıqda, ikinci mərtəbədə 3 yataq otağı yerləşir, hamam otağı yerləşir və burada bir yataq otağı, belə bir geniş, otaqların hər biri genişdir, işıqlıdır, gün işığı hər bir otağa düşür. Qeyd etdiyim kimi sənədlər tam qaydasındadır. Bura ikinci bir yataq otağı və buradan da balkona da çıxışı var. Kondisioner üçün işıq xətti bu otaqda da çəkilib, var. Bura isə üçüncü bir yataq otağı. Qeyd etdiyim kimi, evin başlanğıc qiyməti 87 min manat deyilir. Real alıcıya endirim olunacaqdır. Sənədlər də tam qaydasındadır. Bura isə hamam otağıdır.